Madam ki, İran rejimini əslində ideoloji və mənəvi baxımdan məğlub edən Azərbaycan idi, bəs bu gün nə üçün Azərbaycanlılar inqilaba dəstək vermirlər? Daha doğrusu, əks inqilaba dəstək vermirlər. Çünki biz Fars və Kürdlərin aktiv şəkildə etirazlara qoşulduğunu görürük, amma Təbriz sükunət içindədir. Siz Təbrizdəki bu sakitliyi nə ilə əlaqələndirirsiniz? Biz bütöv Azərbaycan ocaqlarında bu məsələni müzakirə etmişik. Bu hadisələr təzə başlayan zaman və müşahidə etdik ki, bizim insanlarımız hərəkətə gəlmir. Və təşkilatlarımız arasında da, günü ilə məşğul olan təşkilatlar arasında da bu məsələ ilə bağlı elə bir qeyri-adi bir şey yoxdur. Bir ikilik vardı. Bir hissə tərəfdardır bu olsun, çıxaq, bir hissə tərəfdarı deyildi. Amma biz bütöv Azərbaycan ocaqları oluq, tərəfdarıyıq o küçələrə çıxmağın. Mərhələlər olubdur ki, milli hərəkat İranda gedən siyasi proseslərdə müraciət edib, təsir edib və iştirak etməyiblər. Düzgün olub. Yəni, Azərbaycanlılardan, türklərdən istifadə edə bilməyiblər. Amma indiki mərhələ o deyil. Yəni, Pişəvəri dönəmindən, Səttarxan dönəmindən başlayaraq ki, davamlı stat gətiririk, yenə dəmi allanaq, yenə dəmi onların alətinə. Hər tarixi dönəmin, hər anın öz qərarı olmalıdır. Tariximizdə o şeylər olub, etiraz etmirəm. Amma bugün bizim pasif şəkildə gözləməyimiz bizi məğlubiyyət.